Ağdaş'ta toy yasa döndü. Qonaq qətlə yetirildi. Yanacaq daşıyan maşın açdı. 48 nəfər öldü. Türkiyədə hərbi avtomobil qəzəyə uğradı. Hərbçilər faciəli şəkildə həyatını itirdi. 9 günlük məhdudiyyət. Formula 1 ilə əlaqədar Bakının hansı yolları bağlanır? Sürücülərə xəbərdarlıq. Məktəb və universitetlərin qarşısında maşın saxlayanlar cərimələnəcəklər. Hər vaxtınız xeyir olsun. İTV Xəbər efirdədir. Studiyada Aydan Şəxəliyevadır. Ağdaşda toy yasa çevrilib. Dəvətlilərdən biri qətlə yetirilib. Hadisə rayon mərkəzində şadlıq evlərinin birinin qarşısında baş verib. İlkin məlumata görə Qobustanın Nərman kənd sakini 27 yaşlı İlkin İskəndərli ötən gün Ağdaşda keçirilən toy məclisində qonaq qismində iştirak edib. Mərasim zamanı onun digər şəxslə baş verən mübahisəsi davaya çevrilib. Müxtəlif bıçaq xəsarətləri alan İlkin İskəndərli ağır vəziyyətdə Ağdaş rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlərin müdaxiləsinə baxmayaraq onun həyatı xilas etmək mümkün olmayıb. Qeyd eləyək ki, hadisəni törətməkdə şübhəli bilinən şəxs artıq saxlanılıb. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Füzulidə ölümlə nəticələnən qəza baş verib, hərəkətdə olan avtomobil qarşıdan gələn digər nəqliyyat vasitəsi ilə toqquşub. Baş verən qəzada bir nəfər ölüb, iki nəfər ağır yaralanıb. Yaralılar rayon mərkəzi xəstəxanasına çatdırılıb, faktla bağlı araşdırma aparılır. Ölümlə nəticələnən daha bir yol qəzası Oğuzda baş verib. 37 yaşlı kənd sakininin idarə etdiyi minik avtomobili hərəkətdə olan digər nəqliyyat vasitəsi ilə toqquşub. Nəticədə hər iki avtomobildə olan sürücü və 3 sərnişin müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıb. Təəssüflər olsun ki, sürücülərdən birini Ərmənət kənd sakini Əyyub Əyyubovun həyatını xilas etmək mümkün olmayıb. Hadisə ilə bağlı araşdırma aparılır. Türkiyənin Tunceli əyalətinin Ovacıq rayonunda da qəza baş verib. Zirehli maşın aşıb, nəticədə 3 hərbçi hadisə yerində ölüb. Daha 2 hərbçi xəstəxanaya çatdırılıb, onlardan biri ölüb. Hadisənin səbəbi açıqlanmayıb. Qəza ilə bağlı Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Türkiyənin Daxili İşlər Naziri Ali Yerlikaya başsağlığı verib. Nigeriyada isə çoxsaylı insan tələfatı ilə nəticələnən yol nəqliyyat hadisəsi olub. Yanacaq daşıyan yük maşını digər nəqliyyat vasitəsinə çırpılıb. Bu da güclü yanğına səbəb olub. Nəticədə azı 48 nəfər həyatını itirib. Hadisə yerində axtarış xilas etmə işləri aparılır. Rusiyanın Kursk və Belqrad vilayətləri yenidən dron hücumu ilə üzləşib. Hər iki dron hava hücumundan müdafiə sistemləri tərəfindən vurulub. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat verib. Dronlardan biri Kursk, digəri isə Belqradda məhv edilib. Məlumata əsasən hər iki pilotsuz uçuş aparatı təyyarə tipli olub. Vyetnamın şimal hissəsində tüğyan eləyən Yagi qasırğası nəticəsində ölənlərin sayı 21 nəfərə çatıb. 229 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Son 10 illiyin ən güclü qasırğası olan Yagi nəticəsində ümumilikdə 8000-dən çox evə ziyan dəyib, 110 min hektara yaxın çəltik sahəsi su altında qalıb. Sakinlərin təxliyəsi davam eləyir. Xilas etmə əməliyyatları aparmaq üçün zərər çəkmiş ərazilərə minlərlə hərbçi cəlb olunub. Kaliforniya ştatında isə meşə yanğını tüğyan eləyir. Görüntüləri şərtsiz təqdim edirik.
ATV xəbərə baxırsınız. Bakının cənub girişi bağlanıb. Daha dəqiq desək, Qaradağ rayonu Lökbatan dairəsi mərkəz istiqamətində avtomobillərin hərəkətinə məhdudiyyət tətbiq edilib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə buna səbəb həmin istiqamətdə aparılan təmir işləridir. Qeyd edək ki, Bakıya cənub istiqamətindən yeganə giriş Lökbatan dairəsindən başlayır. Ölkənin əksər rayon və şəhərlərindən, eləcə də paytaxtın Qaradağ rayonundan şəhərin mərkəz istiqamətinə giriş kənar dairəvi yolla təşkil edilir. Digər məhdudiyyət isə Formula 1 ilə əlaqədardır. Paytaxtda nəqliyyatın hərəkətində 9 günlük məhdudiyyət olacaq. Nəqliyyatın idarə etmə planına əsasən Bakı şəhər halqasının müəyyən etdiyi küçələr və trakın əhatə etdiyi ərazilər gecə saat 1-dən sonra nəqliyyatın hərəkəti üçün bağlı olacaq və məhdudiyyət tədbirin sonuna dək, yəni 17 sentyabr səhər saat 8-ədək davam edəcək. Yollar əsasən 3 zonada bağlı olacaq. Birinci zona yarış halqasının əhatə etdiyi içəri şəhər ərazisi, ikinci Azadlıq meydanı və onun yaxınlığında yerləşən digər küçələr, üçüncü zona isə BMT-nin 50 illiyi küçəsidir. Yeni tədris ilinin başlamasına sayılı günlər qalıb. Odur ki, diqqətli olun, çünki məktəb və universitetlərin ətrafında dayanma durma qaydalarını pozan şəxslər cərimələnəcəklər. Bu barədə Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzi məlumat yayıb. Yeni tədris ili ilə bağlı əhaliyə müraciət edən qurumdan o da bildirilir ki, mərkəzin əməkdaşları paytaxtda yerləşən həm təhsil müəssisələrinin yaxınlığında, həm də yaxın kəsişmələrdə yollara müşahidə kameraları vasitəsilə nəzarət edəcəklər. Hansı ərazidə süni sıxlıq yaranacaqsa aradan qaldırılması məqsədilə yol polisi ilə mütəmadi informasiya mübadiləsi aparılacaq. Bununla yanaşı sıxlığın qarşısını almaq üçün işıqforlara verilən yaşıl dalğanın müddəti artırılacaq. Davam edirik. Vaxtaşırı dəyişdirilən sayğacılar. Bir tərəfdə narazı sakinlər, digər tərəfdə isə sözü gedən qurğuların bir mənalı şəkildə dəyişilməli olduğunu iddia edən Qaz İstismar İdarəsinin əməkdaşları. Sabirabadda smart kart tipli sayğacıların mexaniki sayğacılarla əvəz olunması məsələsi sakinlərdə narahatlıq doğurur. Əməkdaşlarımızın yeni nəsil sayğacılar niyə köhnələri ilə əvəzlənir sualını idarə əməkdaşları cavablandırıblar. Sürətə baxaq. Əhalisi 1500-dən çox olan Sabirabadın Mürsəlli kəndi 12 il bundan əvvəl qazlaşdırılıb və evlərə smart kart tipli sayğacılar quraşdırılıb. İndi həmin sayğacılar yeni, mexaniki sayğacılarla əvəzlənir. Bu isə sakinlərin narazılığına səbəb olur. Hal-hazırda bu smartların 99% tam qaydasında işləyir. Bunlar mahnı eləyir ki, istismar müddəti bitib. Ona qalsa enerji sayğaclarının istismar müddəti 20 ildir bitib, dəyişən yoxdur. Çünki sərfəli yandırır. Onlar üçün sərfəli yandırır, bizim üçün yox. Çünki il dəyişəndə balansı geç təzələyirlər. Yəni, abonentin xeyrini olmur da bu. Burada avtomatik təzələnmə də avtomatik gedir. Kənd sakinləri iddia edir ki, sayğacı dəyişdirməyə gələnlər narazılıq edənlərə hədə qorxu da gəlirlər. Bunlarla 2-3 saat mən dirəşdim, onlar bir yana, mən bir yana. Məni axırda hədələdilər, qorxudurlar ki, sən icazə verməsin, sənin gedib kartu idarədə bloklayacaq. Sən özün öz əyəqi ilə gələsən, yalvarasan bizə, hətta diz çökəsən. Sakinlərin sözlərinə görə mövcud vəziyyət 2 aydan çoxdur davam edir. Artıq bir çoxunun sayğacı dəyişdirilib, bəzilərinin də kartı bloklanıb. Yeni sayğacıdan istifadə edən bir neçə abonentin isə borcu olduğuna görə qazı kəsilib. Mən şöz kimi işləyə-işləyə dəyişirlər, dəyişmək istəyirlər. İndi dəyişmədiyimə görə, imtina verdiyimə görə də mən şöz kimi kartını bulamlayıblar. Mən qonşumun gəliblər, kasıb ailədirlər, 2 dənə. O birisi şöz kimi qoyublar, 300-ünə qədər aralarında borc yarandığına görə kəsiblər, bulamlayıb, təmiz qazı kəsiblər, çıxıb gediblər. Məsələ ilə bağlı Salyan Regional Qaz İstismar İdarəsinin Sabirabad xidmət sahəsi ilə əlaqə saxladıq. Bildirildi ki, 2011-ci ildə Mürsəlidə quraşdırılan smart kart tipli sayğacıların istismar müddəti başa çatıb və buna görə də qaz təzyiqi buraxmır. Vətəndaşlar istəsələr də, istəməsələr də sayğaclar bir mənalı şəkildə dəyişdirilməlidir. Azərqazın ambarında da yalnız mexaniki sayğaclar olduğundan evlərə digər sayğac quraşdırmağımız mümkünsüzdür. Sakinlərin ittihamlarına gəlincə qurum rəsmisi heç kimə hədə qorxu gəlinmədiyini, lakin sayğacların dəyişdirilməsindən imtina edən abonentlərin kartlarının bloklandığını vurguladı. Təyyar Nəsirli, Samir Qubadov, Aysən Ələkbərova, TV Xəbər, Sabirabad. Davam edirik. Xaricdə yaşayan Azərbaycanlı alimlərin forumu keçirilir. Əməkdaşımız Lamiyə Xəqani qızı forumda iştirak edən media nümayəndələri arasındadır. Salam Lamiyə, hansı məsələlər müzakirə olunur forumda? Sizdən eşidək, buyurun.
Salam Aydan, hər vaxtınız xeyir olsun. Bəli, hazırda Bakıda xaricdə yaşayan Azərbaycanlı alimlərin forumu keçirilir. Diasporla İş üzrə Dövlət Komitəsi Elm və Təhsil Nazirliyinin dəstəyi Dünya Azərbaycanlı Alimlər Birliyinin təşkilatçılığı ilə keçirilən tədbirdə həm ölkəmizdən, həm də xaricdən elm xadimləri iştirak edir. Hazırda da forum davam edir. Forum başlamamışdan əvvəl elm xadimlərinin Fəxri Xiyabana və Şəhidlər Xiyabana ziyarəti baş tutdu və daha sonra isə forum öz işinə başladı. Tədbir başladıqdan sonra ölkə başçısı Prezident İlham Əliyevin forum iştirakçılarına yazılı müraciəti səsləndirildi. Dövlət başçısı demək öz müraciətində keçirilən tədbirin önəm və əhəmiyyətini vurğulayıb. Eyni zamanda tədbirdə Elm və Təhsil Naziri Emin Əmrullayev, Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov çıxış elədi. Hazırda keçirilən forumda 23 ölkədən, dünyanın qabaqlayıcı 23 ölkəsindən yaşayan Azərbaycanlı alimlər və ümumilikdə 200-dən çox elm xadimi iştirak edir. Son illər Diasporla İş üzrə Dövlət Komitəsinin diaspor təşkilatlarla birlikdə bu cür tədbirləri, forumları keçirməsində məqsəd xaricdə yaşayan soydaşlarımızın şəbəkələşməsini təmin etməkdən ibarətdir. Bunlara demək, buna töhfə verməkdən ibarətdir. Elə hazırda baş tutan forumun da əsas məqsədi xaricdə yaşayan Azərbaycanlı alimlərlə yerli alimlərimizi, ölkəmizdə yaşayan alimlərin görüşməyini, rahat görüşünü təmin etmək, onların bilik və bacarıqlarının mübadiləsini həyata keçirməkdən ibarətdir. Onlar öz bilik və bacarıqlarını, təcrübələrini ölkəmizdə yaşayan alimlərlə bölüşürlər və bunun keçirilməsində məqsəd də Azərbaycan elminə töhfə verməkdən ibarətdir. Qeyd edeyim ki, hazırda keçirilən tədbir 3 gün davam edəcək və forum çərçivəsində iştirakçıların Qarabağa səfəri də nəzərdə tutulub. Qarabağda gedən işlərlə bağlı olaraq xaricdə yaşayan alimlərimizin öz bacarıqlarını, biliklərini bölüşmək, onlardan yararlanmaq üçün Qarabağa səfəri nəzərdə tutulub. Eyni zamanda xaricdə yaşayan azərbaycanlı alimlərimizin Xankəndidə Qarabağ Universiteti müəllim heyəti ilə görüşü də nəzərdə tutulub. Forum 3 gün davam edəcək. Bugün başlayıb və ayın 11-i yekunlaşacaq. Bizim isə buradan çatdıracağımız məlumatlar bunlardan ibarətdir. Çox sağ olun Laymiya. Məlumata görə təşəkkür edirəm. Hazır qida menyularından danışacağıq. Müraciət edənlərin sayı artıb, səbəb də bəllidir. Düzgün qidalanma sağlamlığın əsas şərtlərindən biridir. Ancaq bu növ qidalanmaya keçid etmək istəyənlər üçün yanaşma ümumi yox, fərdi olmalıdır. Qaş düzəldən yerdə vurub göz çıxarmamaq üçün. Həkim ekspertlərin məsləhətləri növbəti sujetdə. Son zamanlar insanlar çəkini daha rahat almaq və ya vermək üçün pəhriz proqramları, sağlam qida menyuları təklif edən şirkətlərə meyl etməyə başlayıblar. Ancaq paytaxt sakinləri arasında keçirdiyimiz sorğudan belə başa düşdük ki, yanaşma müxtəlifdir. Rahat bir biznes yoldur. Onları da qınamıram, çox gözəl. Bu biznesi eləyə bilirlərsə və düşüncə tərzini inkişaf etdirməyə bacarmayan insanlar da onların alıcılarıdır. Zeytun yağı, gözümü qabanda çəkir verir, qara zirə yağı çəkir verir. Bunu semişka yağı, gedirəm yanımda çəkir verir, balqabağı yağı, semişkasının yağı. Ha. Reklam edirlər o məhsullar, amma axı biz onun daxilində nə varsa, nəyədən yaradılırsa biz ondan məlumatımız yoxdur. Buna görə də ən yaxşısı odur ki, sağlam qidalarla, yəni tərkibini bildiyimiz qidalarla qidalanaq. Əslində, pəhriz proqramlarının hazırlanma qaydası istifadəçiyə uyğun, xüsusi tərtib olunmalıdır. Gündəlik qida rasionu həkim nəzarətində yaşına, cinsinə, gündəlik fiziki aktivliyinə görə təyin edilməlidir. Bir insanın bədənində hansı vitaminin, hansı mineralın çatışmazlığını bilmədən onun qida rasionundan bəzi qidaların çıxardılması doğru bir şey deyil. Ona görə mütləq şəkildə, əgər bir insanlar hər hansısa bu qida rasionundan bəzi qidalar çıxardılacaqsa, bu mütləq mütəxəssis tərəfindən dəyərləndirilib, onun bədənində çatışmazlığı olan hər hansısa bir mineral və yaxud da vitamin varsa, ondan sonra bunlar qərar verilməlidir. Biz buna qarşı deyirik, amma bir insanın sağlam qidalanması üçün bir insanın özündən asılıdır və insan bunu özü nizamlayarsa, özü tənzimləyərsə çox böyük üstünlükləri var. Mütəxəssislər isə belə qidaları alarkən xüsusi diqqət edilməli məqamların olduğunu bildirirlər.
mənşəyi bəlli olmayan yerdən ümumiyyətlə heç bir məhsulun alınması tövsiyə olunmur, nəinki arıqlamaq üçün. Eyni zamanda da bu bir çox sağlamlıq problemlərinə gətirib çıxarda bilər. Əgər bu qida kalori hesablanmasına görə nəzərə alınıbsa və hazır salatlar şəklində qəbul olunacaqsa, bunların saxlama şəraiti və hazırlandıqdan sonra istehlak ediləcəyi müddəti qısa müddətdə olmalıdır. İstifadəçilər həmçinin sağlam qida menyularının doğru şəkildə daşınmasına da diqqət yetirməlidirlər. Əks halda bu, qida zəhərlənməsinə yol aça bilər. Nərmin Malikqızı, Nizami Qurbanov, İTV Xəbər. Bu saatlıq bu qədər. Sağ olun, salamat qalın.